Hər vaxtınız xeyir olsun, hörmətli qonaqlar, əziz muğam sevənlər, çox dəyərli, qiymətli insanlar. Hamınızı xoş gördük. Mən gələn dostlarımıza, hamısına məclisin təşkilatçısı Hikmət müəllimin adından xoş gəlmişsiniz deyirəm. Üzeyir Acıboyevin gözəl musiqisi ilə məclisimizin başlanması əbəs yerə deyildi. Azərbaycan musiqi səltənətində Üzeyir Acıboyevdən üzüb bu tərəfə, bugünkü günümüzə qədər gəlib çıxmış musiqimiz bizləri bura toplayıb. Biz Mirələmovun Muğam Səltənətinin gəlişinin münasibəti ilə sizlərlə görüşürük. Azərbaycan Muğam Səltənətinə elə bir görkəmli Muğam ifaçısı gəldi ki, bunun səsi mən inanıram ki, 100 illərdə belə dillər əzbər olacaq. Mirələmin də meydana gəlməyi elə-belə olmadı. Azərbaycan televiziyasının, xüsusən Heydər Əliyev fondunun xüsusi təşəbbüsü ilə yaradılmış Muğam Səltənətinin səltənətinin nəticəsi idi. Mirələmov biz qazandıq və bugünümüzə qədər gəlib çıxmış Muğam Səltənətində gəlişən bir mahir bir ifasını tapdıq. Özümüz üçün kəşf elədik. Mən bir daha bu gözəl təntəniyə gələn dostlarımıza, söz deyənlərimizə, qədir bilənlərimizə, nəsiyyət verənlərimizə təşəkkür edirəm. Allah belə günlərdən ömrümüzə, günümüzə çoxluca yazsın deyirəm. Çünki bir gözəl his, bir gözəl musiqi, bir gözəl müqamat insan beyninə nə qədər dinclik, nə qədər rahatlıq verir. Bizi yaşadan da bu gözəllikdir, bu incəlikdir, bu saflıqdır. Bu dəhlidə hər kəsin öz ruzusu vardır. Qəlbində onun dostlarına arzusu vardır. Allah nəzəri olsa bir insan üzərində, ol bəxtəvərin, söylə, nədən qorxusu vardır. Mən istərdim, Allahın nəzəri Mirələmovun üstündə olsun. Allah onu qorusun. Sözü çox uzatmaq istəmirəm. Mən istəyirəm ki, musiqi səltənətinə, muğam dünyasına gəlmiş Mirələmovu alqışlayıb, söz ona verək. Böyük sənətkarımızı, mən ustadların adı ilə deyirəm, onlar deyir, böyük sənətkar. Böyük sənətkarımız Mirələmovu tarda, Sahib Paşazadə, Kəmansada, Toxrul Əsədullayı müşahidə edir. Söz sənətkarlarımızındır. Böyük məmuniyyətlə dəvət edirik, bu qamsevərləri feyziyə beləsinlər. Gələn ayaqlarınız var olsun, Allah var eləsin. Valla mən o qədər də danışmağımı eləmək ehtiyac yoxdur, amma sizin gəlişinizə görə təşəkkür edirəm hər birinizə. Allah var eləsin hər birinizi. Və başda Hikmət əlim olmaqla Allah canı sağ eləsin deyirəm, bu məclisi təşkil edib, çox sağ olsunlar. Rahim müəllimə təşəkkür edirəm, Ceyhun müəllimə təşəkkür edirəm, Aydın müəllimə. Mahir doktora çox əziyyət çəkib, çox sağ olsun. Və mən üzərimdə əziyyət çəkən, bu müsabiqə boyunca əziyyət çəkən öz müəllimə təşəkkür edirəm, Zabit Nəbzayədə təşəkkür edirəm. Ağa Kərim müəllimə təşəkkür edirəm. Çox sağ olsun, təşrif buyurublar. Allah hamımızdan razı olsun. Az da olsa balaca musiqi ilə. Thank you.
Habibim
Sardan ol, qonça dodaqlar açılıb xanda olur. Sardan ol, qonça dodaqlar açılıb xanda olur. Ay mühaş, onda nə bir kəsdən nə də məndə olur. Ay, mənə hərdən ləbini dandırasan, nə olar ki, mənə hərdən ləbini dandırasan, bilməyirsən həvəsi tutlərin qəndə yolayan. Axşamlar hər gün seyri gülzarə gözəllər, axşamlar hər gün gözü eşq əhlinin həmişə səndə yoluyor. Gəl bizim kəndə də hərdən gözəlim seyr elə bir. Bizim kəndə də hərdən gözəlim seyr elə bir. Ehtiyacı şəhərin ömrü boyu kəndə olur. Thank you.
çeşmi cadusu kəni elmir qülü əfsunə salib Kah bilmir Kah bilmir əzna Mahmədə kah bilir Kimdir o yol keçdi demiş Vallah el salmağına dəyər, el salmağına dəyər Kimdir o keçdi demiş Musiqi şeytan işidir Hansına kəsdi o kəs Qoy desin hər cah bilir Musiqi soltu çəkib Ruhu gətirmiş bədənə Deyilib halcıya bu söz Onu billah bilir Ay canım Aman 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 ay Baxdım qaldım yana, yana Eşk olsun birələrinizə. Çox sağ olun, sağ olun. Mirələm, sağ ol. Çox sağ ol, təşəkkür edirəm. Bilirsiniz, bizim Azərbaycan xalqının dünyada iki böyük sərvəti var. Özündən deyən sərvətdən. Elə sərvətdən ki, onu nə xərcləyib qurtarmaq olmaz, nə də ki, o sərvət sərf olunub qurtarmaz. Biri onun Azərbaycan dilidir, ikincisi də müqamatı. Hansı bir ildə, hansı bir obada dünyanın, planetimizin hansı bir gürşəsində olursa olsun, iki Azərbaycanlı o şirin ləhçi ilə danışırsa, orada Azərbaycan var. Və nəhayət böyük müqamatımız. Elə böyük müqamatımız var ki, bütün dünya xəlqlərinin bəstəkarları gəlib bizim müqamdan oğurlayıb aparıblar. Halal xoşlar olsun. Bütün Xəlq musiqisində bu dəsgahdan əlamət var. Xüsusən mahnı təsnifdə bu babətdən şərafət var. Bunu dərk etməyənlərdə yəqin ey gül qəbahət var. Amandır, bülbülü qoymun ötüşsün tar olan yerdə. Xüsusən zövqələr arif, müqamat var olan yerdə. Gərək ki, xalq arasında müqamatım sədalansın. Müqamatın sədasından sevən gənclər səfalansın. Gələydi kürdü şahnazım, deşur ilə nə bağlansın. Qəmin olmaz sənin hacı, qəmə, qəmxar olan yerdə. Xüsusən zövqələr arif, müqamat var olan yerdə. İndi müqamat sənə deyir ki, sən kimsən?
sən haralısan? Əgər mənim müqamatım oxunanda sən söhbət vurursansa, demək sən çəlli beli mərdi deyilsən. Əgər mənim müqamatım oxunanda sən eşitmək istəmirsənsə, demək heç azərbaycanlı deyilsən. Bugün müqam səltənətinin lap yüksək məqamında uçan bir ulduzun məclisinə yığışmışıq. Allah onun işini avand eləsin deyəkin. Allah onu qorusun deyəkin. Mən istəyirəm, ruhumuzu dəyişməyək. Azərbaycan müqam səltənətində bir Zeynal var. Mən Zeynalı dəvət eləmək istəyirəm. Elə bu məqamda söhbətimizi davam eləsin. Zeynal, buyur, söz sənindir. Zeynal, kiçikdən böyükə də. Bilirəm, ustad oradadır. Ağakərim Nafiz oradadır. Hələ ora qalmışıq. Hələ ayın ışığı çıxacaq, ay doğacaq, biz burada olacaq. Gecənin yarısı olacaq, səhər asılacaq. Hələ çoxdur burada, tələsmirik ki. Buyur. Çox xoş gəlmişsiniz, Mirələm qardaşa da. Yeni-yeni nailiyyətlər, uğurlar arzulayıram. Allah onun da işinə avand eləsin inşallah. Thank you.
Thank you.
Çox sağ olun. Təşəkkür edirəm sizə. Sağ olun. 1913-cü ildə Bakı milyonçusu Şəmsi Əsədullayevin qızının toyunda özə dövrünün böyük sənətkarı Cəhbar Qarayağda oğlunu dəvət edib. Toy da 40 gün 40 gecə davam edib. O vaxtlar xanəndə oxuyandan sonra istirahət edərmiş. Cəhbar əmi böyük bir dəstgahı ifa edəndən sonra keçir istirahət otağına, görür ki, məclisdən qəribə bir səs gəlir. Qayıdır məclisə. Görür ki, bir cavan oğlan oturub oxuyur. Elə oxuyur ki, göydə uçur. Deyir, bu oxuyan kimdir? Deyirlər, Cəhbar əmi, Seyid də adı. Sonralar Seyid Şünsk adı ilə Azərbaycanda məşhur idi. Bəlkə Azərbaycanda, Qafqazda məşhur idi. Deyir, mən dünyamı dəyişsəm, narahat getmərəm. Azərbaycan muğamının mahir ifadçısı gəldi meydana. Bu sözlər, bu qiymətli sözlər Mirələm haqqında deyilib. Azərbaycan muğamının mahir ifadçısı gəlib. Bu böyük ifasını alqışlayaqım. Eşq olsun Mirələmimizə. Mən istəyirəm ki, bu məqamda bir tarixçimizə, dəyərli bir alimimizə, Elmlər Akademiyasının bir işçisinə söz verək. Çox dəyərli insan, xüsusən bizim böyük ustad sənətkarımız Alim Qasımov haqqında Muğamatın Padişahı kitabının müəllifi, sonra Şirvan haqqında bir neçə kitabın müəllifi, Şirvanın tarixi haqqında Qalib Sahilovu mən dəvət eləmək istəyirəm, bu görkəmli alimimizi. Bu məqamda Qalim müəllim buyursun, bir qədər muğam haqqında və ürəyindən nələr keçirsə, desin bizə işlək. Xoş gördük sizə. Salam, axşamınız xeyir, gözəl. Söz xiridarları, sənət aşiqləri, bugünkü dövrün, zamanın bu navatexnologiyaların NASA-nın inkişaf etdiyi bir dövrdə insanların mənəvi etnik kökə qayıdışını, yəni sözə, sənətə belə qiymət verməyini mən alqışlayıram. Və buna qədrşünaslıq deyilir. Və bugün Azərbaycan muğam sənətini yaşadan, inkişaf etdirən və onun inkişafına təkan verən Heydər Əliyev adına fond və onun prezidenti Mehriban xanıma bu sənəti daha da yüksəklərə qaldırdığı üçün bir daha təşəkkür edirik. Və bugün muğam sənətini özəlliklə, incəliklə daha zirvələrə qaldıran, onları yaşadan, keçmişdən bugünə, bugündən gələcəyə transfer edən və millətin, insanların hafizəsində, beyinlərində yəni o anamızın laylasından süzülüb gələn o səsin, o avazın yaşamasını, o avazı yaşadan bu sənətkarlara, Mirələmə və onun kimi bütün muğam sənətkarlarına. Bugün burada Azərbaycanın Ağsaqqal muğam ustası və hələ 30 il bundan əvvəl Qarabağda müsabiqə laureatı olmuş Ağa Kərim Nafisi görürəm. Ağa Kərim müəllim, salamlayıram sizi. Ağa Kərim müəllim, Zabit müəllim, onlarca belə sənətkarlar Azərbaycan muğamını ən o kritik vaxtlarda, ən o
sos siqnalını çalınan vaxtlarda o sənəti qoruyub saxladılar. O zamanlar ki, müqamata qulaq asmaq istəmirdilər. O zamanlar ki, insanlar yad intonasiyalarda, yad ladlarda oxuyurdular, çalırdılar. Həmin zamanlar mənim gözümün qarşısındadır. Vaxtı ilə Şamaxıda məşhur Beytüs Səfa məclisi olmuşdur. Beytüs Səfa məclisi Behiştlik Hacı Seyid Əzim Şirvaninin təşkil etdiyi Şirvanda bir neçə söz və muğam sahiblərinin, sənətkarlarının iştirak etdiyi böyük bir məclis idi. Həmin məclisi də həmişə himayə edərdi, necə ki, bugünkü bu məclisi himayə edən qardaşlar kimi, Allah onlardan razı olsun, Mahmud ağa. Deyilənə görə, Ağa Kərim müəllimdə eləşib təsdiq eləyər, deyir, Mahmud ağa seygahla yatırdı, cahargahla oyanırdı. Düz, bu rəmzdir. Bu, onu göstərir ki, ta qədimdən Şirvanda muğam, aşıq sənəti kamil formada olmuşdur. Bəzən tədqiqatçılar, mən özüm Şirvan aşıq tədqiqatından məşğul olmuşam, aşıq sənətini 17-ci əsrə gətirib çıxardırdılar. Lakin bütün mənbələr göstərir ki, hələ 13-cü əsrdə xalq şeirinin kamil nümunəsini yaratmış Molla Qasım Şirvani var idi. Ondan biraz sonra Ağa Həsən Pirsahatlı deyilən, indiyə qədər adı heç bir mənbələrdə çəkilməyən, daha çox, daha doğrusu onun haqqında tədqiqatlar aparılmayan təkkə bir muğamçısı, dərviş bir muğamçı olmuşdur Ağa Həsən Pirsahatlı. Bəzən yanlış olaraq mən təvazökarlıqdan kənara çıxmaq istəmirəm, nə də özümü çox belə bilikli göstərmək niyyətim yoxdur. Muğam haqqında da yanlışlıqlara yol verirlər. Muğamın ilkin köklərin müəyyən dairələrə, sektalara aparırlar. Muğam ilkin olaraq manilər, nəğmələr bizim iftidai nəğmələrimizdən, folklor nəğmələrimizdən yaranmışdır. Daha sonra onun təkmilləşməsi təkkələrdə, ocaqlarda, zavələrdə olmuşdur. Və bugünə kimi də hətta bizim, mənim yadımdadır, mən bir dəfə bu Xaltan İstitutu deyilən yerdə idim, orada və bir dəstə kişi şeyə gedirdi. Baba, bu vaxtı orada pir var idi, onun üstünə gedirdi və dağın döşüyünə nəsə onlar ritmik bir hava oxuya-oxuya gedirdilər. Mən yanımdakı axsaqqaldan soruşdum, bu nədir? Dedi, onlar Şıxeybin zikrini eləyirlər. Yəni, hələ bizim ibtidai qanımızda bu zikirlərlə başlamışdır muğamlar. Muğamın kökləri Şirvanda qeyd etdiyim kimi Ağa Həsən Pirsahatlıdan, Nadir Alpanidan başlayaraq bizim bildiyimiz Məmməd Həsən Nalənin timsalında daha yüksək nöqtəsinə çatmış, inkişaf etmişdir. Bayaqdan iki nəfər bizim sənətkar ifa etdi və mən o stolda Rahim müəllimə də dedim, görürsünüz burada Azərbaycan o təbiətinin çiçəkləri kimi cürbəcür rənglər var. Ümumiyyətlə Şirvan sənətində, Şirvan sənət məktəbində səs çalarlığı mövcuddur. 10 nəfər müğənni oxusa heç biri bir-birini təkrar etməyəcək. Hərəsinin öz avazı, o profesional dildə adına tonlu deyirlər. Yəni adına tonlu oxumurlar. Bir daha mən təbrik eləyirəm. Bir daha doğrudan da dövrün, zamanın belə bir vaxtında bu qədirşünaslığa görə sizlərə minnətdaram. Bu gözəl sənəti, insan sənəti dinlədikcə onun mənəvi dünyası da paklaşır. Əgər bir insan sözü sevirsə, sənəti sevirsə, o zalim ola bilməz. Bir insan, qabaq bunu bizə əxz eləyirlər, daha sonra bu, yəni Eseri İmperiyasından sonraki elmlər asıldı, bu şərq Quran elmin zadı öyrənməyə başladıq. Əvvəl Aristotel ilə bağlayırdılar. Yəni, fəci təmizlənmə, Şeyx Əbdül də buradadır, bilavasitə Şeyxin sənədidir. Fəci təmizlənmə deyirdilər, bu poetikada. Yəni, insan gözəl bir bədi nümuniyə, gözəl bir səsə, teatra baxarkən özün tərbiyə edir. Özü ondan zövq alır və təmizlənir. Biz də bugün müqamı dinlədikcə, daha dərin köklərə, daha dərin o etnik kökənlərimizə qayıdırıq. İnsan da, ağac da kökü nə qədər dərinliyə geçsə, bir o qədər başı zirvələrə qalxır.
Eyni zamanda biz de bugün bunu dinledikçe saflaşırıq, saflaşdıqca büyüyürük. Bir daha təbrik edirəm. İndi yeri düşdükcə yenə söz danışacağım. Qalim müəllim, çox sağ olun. Təşəkkür edirəm. Bu gözəl əhatəli çıxışa görə. Mən yenə istəyirəm bir Muğam səltənətində gəzişən bir cavanımızı dəvət edəyəm. Vasif buyursun. Vasif söz sənindir. Təbii ki, müşayiət eləyir bizim sənətkarlarımız Sahib Paşazadə və Toğrul Əsədullayev. Axşamınız xeyir olsun, hörmətli qonaqlar. Bu gün biz hamımız ən parlaq ulduzumuz olan bir ələm qardaşımızın işığına yığışmışıq. Bu yolda ona hamımız bir qəlblə, bir ürəklə uğurlar arzulayaq. İnşallah bütün niyyətləri həyata keçər, qəbul olunar. Olsa da göylərdə bir an
Səndən uzaqlara çarmıq söylən Səndən uzaqlara çarmıq söylən Sənsiz mən zövqü var babın bahara Açan çiçəklərin uçan quşların Sənsiz cənnət olsa kainət yavrum Heç mənim ruhumu oxşarmı söyləm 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 Bir Fərhad diyoruz, başına
Siviran olmuş bir qələm durma məzəmmət bu qədər xubilərin bir qələm qılma məzəmmət bu qədər xubilərin hansı aşiqdir onun dərdinə dərman qərənfül abu cərən yar yar babu cərən qərənfül abu cərən yar yar babu cərən zərrəcən eşq olan dərya qədər tabu cərən Zərrəcənəş qulamın dərya qədər tabı gərək Necə, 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 necə ərz eyləyim ərzim yarək Ərzimi fərz eyləyim eyləsin tarək Səbr elə halba düşər ey vurasan mərək Bəs ilə sən atla dolar tutyar bağın Gözdə qara, baş qara, gözdə qara Mən aşıqı gözdə qara, baş qara, gözdə qara Yolunu gözləmədən qalmadı gözdə qara Yolunu gözləmədən qalmadı gözdə qara Necə, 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 necə ərz eyləyim, ərzim yarəm Ərzini fərz eyləyim, eyləsin çarəm Səvr elə halva bişər, ey qorasın mən Əslə sən atlar dolar, tutyar bağından Necə, necə ərz eyləyim, ərzimi yarəm Ərzimi fərz eyləyim, eyləsin çarəm Səvr elə halva bişər, ey qorasın mən Çox sağ ol, çox sağ ol, çox sağ ol, təşəkkür edirəm. Əcəb həngamey işrət, əcəb bəzmi dilaradı. Təal Allah, nə məclisdir ki, hər bir şey müəyyadır. Məlal olmaz, qəm olmaz, qüssə olmaz böylə məclisdə. Əcəb bəzmi fərəh bəxşi, əcəb bəzmi fərəh yadı. Olubdu əqlilər heyran, könüllər xürrəmi xəndan. Baxırsan, hər tərəf, hər yan nicat-ı eşqi bərpadır. Düzülmüş tarizəndər, nəğməxanlar, həm nizamilər, biri məsti rıxınsaqi, biri sərməsti səhvadır. Cavanlar sərvüdədürlər, odur ki, şadı qamətlər, birisi çeşmək əhyadı, biri zülfi mitarradı. Kəmal-i behcəti ilə mən də bu bəzmə qədəm qoydum. Soruşdum bir nəfərdən, bu nə şuruşi, nə qovqadır? Cavabında dedi, ey bir xəbər yatmış, nə qafilsən? Bu bir mübarək badu, bir sərfi üzmadır.
Dedim bu yerdə bir tarix gərəkdir eyliyim inşa. İlahi, sən mübarək qıl, bu sevda yaxşı sevdadır. Bu sözlər bugün sidqi yazıbdır yadigaranə. Bu sözlər bugün sidqi yazıbdır yadigaranə. Mübarək bağıl üçün qılsın, nə ki özgə təmənnadır. Mən bir daha söz deyənlərimizə, qədir bilənlərimizə, nəsiyyət verənlərimizə təşəkkür edirəm. Bizim dostlarımızın arzusu ilə mütəllimi dəvət edirəm. Mütəllim buyursun, o avazı ilə, təkdən olunmaz avazı ilə bizi xeyziyə biləsin. Mütəllim söz sənindir. Ha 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 ha
sərvətindən, xələtindən mən fəqirəm, peyz alır üzlər cəhatəm, şeyr üstəndən. Bulanmaz xatirin dərya qədər fikrimdə yek rəngəm, bir ölçülməz mühütəm, öz mühütümlə həm ahəngəm. Sərvətindən, xələtindən mən fəqirəm, peycanım, rüzlər rəhatəm, şeyh üsfrəmlə
şəhsən üçün tənzim edən başlar. Davam, sinəmdə çox tadları təzgin edən daşlar. Eşk olsun sənətkarımıza. Sağ olun, çox sağ olun, təşəkkür edirəm, minnətdaram. Mütəllim, çox sağ olun, təşəkkür edirəm mən sizə. Seyidəcim bir gün, Ağa Kərim müəllim, çəmənzarlıqda gəzirmiş, görür ki, bağın içərisində Mirzə Məhəmməd Həsən oxuyur. Mirzə Məhəmməd Həsən zəmanəsinin ən böyük xanəndəsi olub. Mahmud Ağa Səfainin məclisində Mirzə Məhəmməd Həsən yuxarı başlatarmış. Seyid görür ki, Mirzə oxuyur, elə bu vaxtı Seyidin təbi gəlir. Əqlimi başımdan nə gülü yasəmən aldı, nə sümbül reyhan, nə bağu çəmən aldı. Davud-u məgərdində olub dəhridə Seyid, aramı dilim sevdi Məhəmməd Həsən aldı. İndi bizim xanəndələrin
Bu gözəl çıxışı doğrudan da əqlimizi başımızdan alır. Allah onlara can sağlığı versin, dünya durduğuza dursunlar. Mən istəyirəm bu məqamda İsmail Abbasovu dəvət edəyəm. Buyursun İsmail müəllim, o gözəl avazı ilə bizi feyziyab eləsin. Thank you.
türlü günlərin sarmaşlıyıq. Ölüm bəzəyi hiç yaraşmıyor. Əl çatmaz zirvə olan bir Şeyx Əbdülümüz var. Mən deyirəm, bu gözəl ustaz sənətkarımızı alqışlayıb onu dəvət edək. Şeyx, buyurun, məclisə uyğun, təbii ki, bir qədər söhbət edəyim, biz də feyziyə bulaq. Bura gəlib çıxmaq, bu qamət oxumaqdan çətindir. Ey bülbül qüdsi, nə giriftar qəfəssən,
Sındır qəfəsi təzə gülüstan tələb ilə, böyük imadəttin nəsimi. Möfti cismani ilə sanma mənim öldüyümü, seyyidə ölmərəm aləmdə səsim var mənim. Böyük seyyid. Bənzərəm bir qocaman dağa ki dəryada durar, mən gedərsəmsə məramım yenə dünyada qalar. Hardan gəlirdi bu böyük söz hikməti, bu müqəddəs kəlamlar, bu böyük poetik dil, bu əruzumuzda, musiqimizdə bu qədər yar yaraşıq, bu qədər bərbəzək, bu qədər dilimizə rövnək, gözəllik verən kəlamlar. Sözsüz ki, oturaq mədəniyyəti olan qədim, möhtəşəm bir xalqın Allah rizası ilə verdiyi ilahi qismətlər idi bunlar. Və zaman zaman biz bilahi qismətimiz içində bolluqdan biraz harınlıq, biraz yaddaşsızlıq göstərmişik, biraz israfçılıq eləmişik. Yenə qurban olduğum yuxarıdan baxıb və bu səsimizin, sözümüzün, poeziyamızın kölgəsində, işığında bizə bir növ aminist verib. Və biz də hələ bu bolluq içində yaşayırıq. Bugün sözsüz ki, muğamat atlayıb, müqəddəs bir işığa yığılırıq biz. Və bu dövlət səviyyəsində himayə olunur, bu çox yaxşıdır. Mən hətta bu yaxında bir çıxışımda zarafatçan televiziyaya dedim ki, möhtərəm Mehriban xanım, zəhmət olmasa əlinizi muğamatın çiyinindən çəkin, yoxsa Faiq Ağayevlərdə, röyyələr də muğamat oxuyurlar və deyəsən, iş biraz müşkül görünür. Gəlin, burada biraz ehtiyatlı olaqın. Və təbii ki, bunların hamısının buna ehtiyacı var, çünki muğamatın, möhtəşəm işıqı o qədər müqəddəsdir, o qədər möhtəşəmdir ki və hamı bu işıqa gəlir. Necə ki, pərvanə şam işıqına gəlir. Qoy gəlsinlər, bəlkə Allah Taala onları haqqa qayıtdı, bu tufanlar, bu qırğınlar çəkildi, getdi. Çünki bugün bizim düşar olduğumuz bəlalar, müsibətlər, bu kataklizmalar onların günahından gəlir bura. Və bunun da qabağında muğam dayanır. Böyük söz mədəniyyətimiz, böyük folklor, etnografiya mədəniyyətimiz dayanır. Bu həqiqətdən də belədir. Və muğamat adlı müqəddəs bir şey əslində bu dünyanın yaranış tarixidir. Böyük Ağakərim müəllim buradadır. Bu ritualdır. Bu bir o qədər bəlkə də oxumaq deyil, bəlkə də musiqi deyil, bəlkə də xeyir duadır, minacətdir, Allaha tüşdanan böyük nə bilim ilahi günahlardır ki, bu Həzrət Adəmdən başlayır. Bu niyə üç səsdir ki? Təs, orta, zil. Çünki Həzrət Adəm dərgahından ilahını niyə qovuldu ki? Çünki ona görə yox ki, bu orada günah işlətdi. Sadəcə olaraq, bu bir fiziyoloji varlıq kimi orada nəsə qəbul elədi və o kişiyə ki, sən qəbul eləyirsən, o ifraz olunmalıdır. Allah Taalanın müqəddəs məqamında bu şey ifraz oluna bilməz, ona deyirlər, zəhmət olmasa get. Bu gecə gündüz günahın başa düşdü, torpaqla danışdı, pəstə, su ilə danışdı, orada ben axarada Allaha müraciət elədi. Və niyə yeddi səs, yeddi avaz, yeddi musiqi oldu ki, böyük Urmavilər, böyük Şeyx Səfiyyəddinlər bunun hesabına yeddi səs, yeddi not yaratdılar. Bugün hamı bu səslə, bu notun dilində danışır. Niyə görə bunu biz yaratdıq? Niyə görə min illərdən sonra bir lütfüzadə atdı, cavan yenə bir Azərbaycanlı gəldi, dünyanın qeyri-səlis məntiq nəzəriyyəsini yaratdı, kompüteri, mobil əlaqələri yaratdı. Bugün həmin qeyri-səlis məntiq nəzəriyyəsinə görə, lütfüzadənin, Azərbaycanlının yaratdığı böyük elmi kəşfə görə, bütün dünya bugün yenə bizim dilimizdə danışır. Bugün rap adlı eybəzər bir şeyə gətirib bizə soxuşdururlar Avropa musiqisi kimi, hansız ki bizim dilimizdə olan bəhri təvildir, ey fələk zülmü nə yandır, bu necə dövrüz. Bu bizim dəftir, bu dil dodaq dəyməz də bizimdir. Və bu əruz da indi qarışdırırlar bizə məxsus olan şeydir. Və nəhayət Azərbaycan muğam sənəti elə bir sənətdir ki, bu tamam dəsgah oturuşmuş, formalaşmış, işlənilmiş böyük bir sənət əsəridir. Yəni, bunun kulminasiyası var, bunun dramaturgiyası var, bunun söz mədəniyyəti var, hadisələri var, hiss var, həyəcan var. İndi bəzi televiziya verilişlərində deyildiyi kimi elektrik almaq və s. var. Bunlar hamısı sözsüz ki, belədir. Və bugün heç təsadüfi deyil ki, bax, uzaq Amerikada həmin bu torpağın evladı olan böyük alim Qasımov Amerikada İngiliz, Alman, Fransız uşaqlarına muğamatdan dərs deyir və öz də and içir, deyir ki, bu uşaqlar bu qəzəliyyatı, bu daf çalmağı, bu muğamatı deyir, bu elə örgənlər ki, kəş onların da olan həvəsinin bir 5-10% bizim Azərbaycanlılar da olur.
Mən buradan da Alim Qasımovu salamlayıram. İnşallah sabah gecə samolyot düşür, okeanın üstündən qayıdır, gəlir bura. Bugün burada Kərim oturub, bizim böyük nafisimiz oturub. Və zaman zaman formalaşan bu böyük mədəniyyəti nəsildən nəsilə, şifahi xalq yolu ilə, ağız ədəbiyyatı ilə, yazılı şəkildə nəsildən nəsilə ötürən sənətkarlarımız, ustadlarımız var. Yəni biz bilməliyik ki, biz prezident də ola bilərik, nazir də ola bilərik, alverçi də ola bilərik, lotu də ola bilərik, oğru də ola bilərik. Yəni əslində canlı orqanizm ki, millət hər şey olmalıdır. Bunun gözəlliyi də ondadır. Ot ido, rus demişkən. Amma bu xalqın zaman-zaman mədəniyyətin, məsuliyyətin, ideologiyasının, təbliğatın formalaşdıran və onu bütün dünyaya qəbul elətdirən, tanıdan, təbliğ eləyən insanlar var. Və bu insanlar bizim elm, sənət, mədəniyyət xadimlərimizdir. Vahid elə bir millət ki, onun musiqisi yox, batsın bir dəfəli, yerli dibli öylə millət olmasın. Yəni bu sözə istinad edib, həmişə biz böyük mədəniyyətlər yaratmışıq. Və bugün biyaq bizim stol biraz şuluq eləyirdi və bizim dostlar, müğamat sevənlər durdular, qaçdılar, siz də düzələdiniz, biz də düzələdik. Adam var ki, müğamat üçün darxıb, adam var ki, ünsiyyət üçün darxıb. Yəni o şeydə ki, stereotip var, mən niyə görə Nəsimiyyə istinad elədim, həm düzülxahlıq eləyirəm. Çünki Nəsimi 600 il bundan əvvəl deyir ki, sındır qəfəsi təzə gülüstan tələb elə. Yəni o stereotipləri sındırın, azad olun, müstəqil olun, ürəqi istədiyi şeylərə qulaq asın, ürəqi istədiyi şeyləri yedin. Mən çox təəssüf edirəm, bu günlər məclis başdan ayağa bizim gözəl qızımızı istinə olmaq şərtinə, hamısı başdan ayağa kişi xanadır. Niyə? Xeyri olun, nə olub ki? Başa düşürsünüzmü? Yəni bu şeylər biz hələ formalaşdıra bilmirik. Zaman zaman bizim bəlkə də içimizdən keçən şeyi üzə vura bilmirik, ortaya qoya bilmirik. Bu da bizim hardasa çatışmayan tərəfimizdir. Mən bütün öz stolumuzu da hamımızı salam deyirəm. Bizim stolda oturan gözəl qardaşların da sinamıza salam deyirəm. Onlar da müğamatı sevən insanlardır. Və burada mənim gözəl qardaşım, çox tanışıram. Və burada mənim gözəl qardaşım İslam var. Sözə xidmət eləyən adam. Bu adam çörəyini sözdən çıxardır. Bunun niyə piçdir ki? Gedib oğurluq eləsin, cüvə girsin, sözdə. Bu sözdə o qədər böyük sərvət, o qədər böyük mənəviyyat var ki, onun işığına yığılan adam oradan bir parça çörək yiyə bilir, halal çörəkdir, kişi kimi xidmət eləyir. Burada Azərbaycan mədəniyyətinə xidmət eləyən Paşazadələr və Əsədullayevlərin balaları var. İkisi də buradadırlar, bura gəlin görün. Bax, bu kişilərin ikisinin də dədəsi həm mənim dostumdur, həm də Azərbaycan musiqisinə. Azərbaycan musiqisinə böyük xidmət eləyən balalardır. Ot kökü səbtir. Fikir verirsinizmi? Və bu mənada mən sizin hər birinizi salamlayıram. Və hamımızın adından mən zabitə göz aydınlığı verirəm. Bizim hamımızın kürəyində bir millət, bir ustad, bir müəllim haqqı var. Və o müəllimin haqqın qiymətləndirməyən, onu dərk eləməyən, onu başa düşməyən hər bir tələbə məhvə məhzundur. Bu belə də olmalı. Və mən çox arzu eləyərdim, zabit də o vaxt böyük öyünərdi ki, onun daha şansı 30 il, 40 il bundan sonra Mirələn balası böyüsün, böyük bir müəllim olsun. Yəni biz bu eşqdən, bu arzularla, bu inkişafla istinadən yaşamalıyıq ki, biz həmişə o rusların bir sözü var, если дети не перерастают своих родителей, значит развитие нет. Yəni bizim uşaqlar bizdən irəlidə olmalıdır, bizdən yuxarıda olmalıdırlar ki, inkişaf olsun. Və bu inkişaf da bizim bugünkü balalarımızla bağlıdır. Allaha şükür, yarlı yaraşıqlı, bərri bəzəkli, müəllimlə, ustadına, elinə, obasına, vətəninə, xalqına ləbbeh deyən, hörmət eləyən, kömək eləyən balalarımız. Çünki əxlaqları, mənəviyyatları müqəddəs kökdən bəhrələnən uşaqlardırlar. Və nəhayət Azərbaycan rəhbəri var, Azərbaycan dövləti var, Azərbaycan dövlətçiliyi var. Şükür Allaha, qədim dövlətçilik mədəniyyətimiz var. Dünyada 4000-dən çox millət var, cəmi 220 dənə dövlət var. O da Yugoslav və parçalarından sonra 5 əmələ gəldi, oldu 220. Amma 4000 millət, bütün millətlərin dövləti dövlətçiliyi olmayıb ki, yoxdur. Amma Azərbaycan xalqının həmişə dövləti və dövlətçiliyi olub. Ona görə də 20-ci əsrdə biz 4 dəfə müstəqilliyimiz üçün qan axıtdıq. Heç kəsdə belə mənəvi inqilab yoxdur və ola bilməz. Çünki bizim genimizdir. Və bu mənada bizə ustad da var. Tarix də var, əxlaq da var, mənəviyyat da var, ona dəyər verən insanlar da var və şükür Allaha ki, bugün bizim folklorumuzun, etnografiyamızın, müğamat sənətimizin beynəlxalq səviyyədə dövlət dəstəyi var. Dövlətin dəstəyi olmadan fərdi şəkildə heç kəs heç bir şey eləyə bilməz. Əcdaha da olsun, ağzından quş tuta bilmərsən. Bu mümkün deyil. Şükür Allaha ki, bugün bu vəhdət var. Biz çox şey danışa bilərik.
mən zəng elədim o gün o Nigar xanıma, Türkiyənin bayrağı nə belə qaçanda filan, min dənə şey yazdılar. Ən azı gərək nə qədər əxlaqsız, nə qədər mənəviyyəsiz olasan ki, 43 Avropa dövlətini sənə ağva gətirən iki növbəti balamıza görə başlayıb cəfəngiyyətlər yazasan, deyəsən, danışasan, bu mənəviyyəsizlikdir. Hansı ki, həmin bizim o Eldar balamız böyük Abbas Mirzə Şərifzadan nəvəsidir, ot kökərdi, ot yenə öz kökü üstə bitdi. Böyük Abbas Mirzə Şərifzadan nəvəsi, görün hardan gəldi, piyadoldu çıxdı filan. Yəni bu şeylər, o da mənə dedi ki, Yunanlar türkləri bizi alçaldırdı, bizi təqqir eləyirdilər. Dedilər elə siz də türklər kimi praval olacaqsınız. Və deyirəm, mən dua eləyirdim ki, ya Allah, biz qalib gələk. Və ona görə elə qapdım, qaçdım onu filan. Görün, bax, balaca bir qızın özü də düşünmədən, fikirləşmədən, emosiyadan gələn şey. Demək, emosiya nədir ki, gendə olan şey üzə çıxır da, elə belə heç bir şey olmur axı. Və bu mənada mən elə hesab edirəm ki, Azərbaycan dövləti də var, dövlətçiliyi də var. 10 rəhbəri də var, 10 ideoloqları da var, onun yaxşı pis təmsilçiləri də var, təbliğatçıları da var. Allah pislərə bəla versin, yaxşılara ömür versin. Amma biz bir xalq olaraq, böyük elm, mədəniyyət, sənət mədəniyyətimizi formalaşdıran, yaradan, təbliğ eləyən bir millət olaraq, biz sözsüz ki, öz milli mənəvi dəyərlərimizin fövqündəyik, biz öz xalqımızın, öz qədim dövlətçiliyimizin fövqündəyik və biz həmişə orduyuq. Və mən hamınıza təşəkkür edirəm. Çox danışdığım üçün, sizə başarılı verdiyim üçün üzr istəyirəm. Və bir dəhə bu gözəl balalarımızı bağrımıza basırıq. Çünki bütün dünya bunlara tamaşa eləyirdi. Mənə dünyanın hər yerindən zəng eləyirdilər. Mən də gəlib deyirdim dədələrinə ki, avalla bu uşaqlar gözəldir, Allah qorusun. Hər bir üzün sağlığına. Mən bir daha təkrar edirəm. Dəyərli insanlar var. Onların bir qara qəpik qiyməti yoxdur. Əgər dəyər verən insanlar yoxdursa. Hər kəs dəyər verənlərə də, dəyəri olan insanlara da Allah özü fərəc versin və öpürəm, hamınızı salamlayıram. Sağ olun. Şeyx, çox sağ ol. Çox sağ ol, təşəkkür edirik bu ətraflı çıxışa görə. Təbii ki, şeyxin bu ətraflı, dəyərli, məzmunlu çıxışından sonra biraz əvvəl qeyd elə daxı, aramızda tək bir xanım var. Kəsməş kəsdənin 21-ci əsrin astanasında ən mahir ifadçısı Mətanət xanım Əsədova. Ətanət xanım, buyurun, sizi gözləyirik. Ora gələn. Axşamınız xeyir olsun, mən də hamını salamlayıram. Və mən hamınızdan üzr xahlıq edirəm, ona görə ki, ora gəlib, orada səhnədə ora çıxmamama görə. Və bugün mən çox sevinirəm, həddindən artıq, həddindən artıq. Əvvəla mən öz təşəkkürümü bildirirəm Mürələmin valideynlərinə. Onun valideynlərin qarşısında mən baş əyirəm. Belə bir alicənab az yaşda da olsa tərbiyəli bir oğul evlad yetişdiriblər Azərbaycana. Və bir daha həm Mürələmin müəllimi, həm də mənim öz müəllimim deyirəm, böyük şəxsiyyət Zabit müəllimi öz təşəkkürümü bildirirəm. Mənim Şirvanımın şah sənətkarı. Hamınız çox sağ olun ki, bugün Mürələmi tək qoymamışsınız burada. Hamınız gəlmişsiniz. Və bayaqda mən masada da qulaq asıram ki, necə musiqidən başı çıxan aqil insanlar, cahil insanlar var burada. Həqiqətən də arada biraz özüm-özümdə fikirləşirəm ki, nə gözəl bilirlər hər incəliki, xırdalıqları. Bəlkə də onların bildiyinin bir faizini mən bilmirəm. Amma mən bugün çox qürur hissi duyuram Mürələmlə. Mən Mürələmi həyatda aldığım nəfəs qədər istəyirəm, tez tanısam da. Nə bilim, inanmıram mənim qədər kimsə onu istəyər, amma valideynlərindən başqa. Mürələm, Allah sənə can sağlığı versin, Allah səsi və qüvvət versin, Allah səni səsinlə imtihana çəkməsin. Və deyərdim ki, Zabit müəllim oxusun. Mirələm biraz burada oxusun, bizi duruşa gətirsin, baxaq da. Sağ
Sağ ol sahibə. Qadan alım, oradan biraz ümumi xodu çox ver, biz eşidmirik, zəif eşidirik. Ay can, ay can. Sahib, qadan alım. Fadiyəz yoxdursa sol elə, abi, yoxdur. Kök sibim oldu. Onda sol ver, sol. Oradan üç görsən de ona görə. Aa, yox, abi, yoxdur. Amen.
gedirdim gözəlimle, gözəlimle. Gözəlimle balam, gözəlimle. Baxırdım özüm qurban, nəzərimle, nəzərimle balam. Yarmıya özgələrə verdim özümə, özəlimlə, özəlimlə. Səhər, səhər, səhərə çıxanlar səmin eyin. Səhər, səhər, səhərə çıxanlar səmin eyin. Ələ gəd görünçməsin, aman, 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 aman ey. Şəkər nəvrəmdən yara bu səmər. Dodaq tərpənəndə dirinciməsin, neynək, neynək dərdin al. Dıqıma dərdin al, dıqıma dərdin al, dıqım ey.
səda yaşıdım canan əlindən Bir səda yaşıdım canan əlindən Oyandım yuxudan bu sabahlar neyləy Bir cavab almadım ey Cavab almadım ey yarı dilindən Oyaldım ey yuxudan bu sabahlar neynəy Neynəy adər qaldığım adər qaldığım adər qaldığım ey Çünkü yok imkan ey təbib
düşer. Günde yüz hayal eyleyer, kalbi karadan küsmüşer. Şanına ağzı şeker, dili bağdan küsmüşer. Bir kadar, bir kadar ne istedim sındırdı könlümün şişesi. Şürekli sakinlerden küsmüşem, gel özüm kurban ölürem ay. yanımda kızıl gül, mehri yer bu kan.
Çox sağ ol müəllim. Çox sağ ol. Bu səhərdən ki bu ifaların hamısı var. Hamısı doğrudur, hamısı düzdür. Hamısı yer birində işlənmiş ifalardır. Bunun misli bərabər yoxdur. Mən bir kərə dedim ifa eləyir falan kəs, kəsmə şikəstə. Bir nəfər durdu dedi, qadı oyalım. O kəsmə şikəstə deyil, o sarı torpaq şikəstəsidir. Sonra kəsmə şikəstə kimi bütün aləmə yayılıb. Əslində o sarı torpaq şikəstəsidir. Bu mənim işim deyil, bu musiqi aləminin işidir, onu hansı dəqiqdə onu onların işidir. Sadəcə olaraq mənə eşitdiyimi deyirəm ki, şeyx, mənə dedilər ki, bu kəsmə şikəstə yox, sarı torpaq şikəstəsidir. Elədir mi? Mən bu məqamda bir daha bu gecəni bizə yaradan, bunu təşkil eləyən, ürəkdən təşkil eləyən Hikmət qardaşıma təşəkkür edirəm. Allah onun canını sağ eləsin. Onun Allah balasının toyun qismət eləsin. Bütövlükdə bu heyət hamısı orada ayrılacaq, bir tərəfdə otacaq o cimisini inşallah. Özdə belə bir söhbət var ki, Hikmətin oğlunu toy Allah qoysa Firqulda olacaq. Bu mənada biz möhtəşəm bir gecəni yaşamağı indidən gözləyirik. Musiqi nəşi əşqdir. Onun da şahı muğamdır. Nəğmə Peyğəmbər eşqin onun Allahı muğamdır. Nəğmədir eşq oxuyan ahı göz olan gözələ. Nəğmə ceyrandırsa gözlər kimi bil ahı muğamdır. Çalsa tarizən nə qədər mahnı muğamasız əgər ləzzəti olmayacaq ləzzətli dəsgahı muğamdır. Tarda hər pərdədə yüz rəng çalanı sən qınama. Yenə də bədəyaqda çalmalı var yoxu muğamdır. Sərvəra, yaz qəzəli, ver onu ustad oxusun. Bilsin el musiqidə ən böyük, ən dahi muğamdır. Mən istəyirəm muğam ustadı Ağa Kərim Nafizi dəvət eləyək. Ağa Kərim müəllim, orada gələ bilərik. Yəni, sən böyük ustadımızsan bu mənada. Əgər çətindirsə biz ora gələk. Əgər həvəsin varsa bura buyur. Maşallah. Bir şeirlə başlayayım. Əgər sonra təb imkan versə, bir kağız oxuyaram da.